Mən Elmir Məmmədli, 2 ildə Əgidər Sənlərində dərs almışam. Malik müəllimin kömək ilə mən hal-hazırda məqsədim olan diş həkimliyinə qəbul olmuşam. 2 universitetdən əlavə olaraq da tibbə qəbul olmuşam. Bu yola ilk çıxarkən özümə güvənirdim. Mənimlə birlikdə hal-hazırda YÖS hazırlanan və bəlkə də Azərbaycanda hazırlanan bütün şagirdlərə demək istəyirəm ki, hamı özünə güvənsin, çalışarkən dərs eləyərkən hamı desin ki, mən bunu bacaracağım yolun sonunda. Belə eləyəndə hamı qəbul ola bilər. Yəni, mənimlə birlikdə çox adam deyir qəbul ola bilməyəcəm. Özünə məqsəd qoymayan adamlar oldu. Onlar öz istədiklərini bəlkə də nail ola bilmədi. Amma insanlar nəsə məqsəd qoyanda onun arxasında getməlidirlər. Təkcə məqsəd qoymaq deyil. Son, yəni təkcə məqsəd qoymaqla bitmir. Həm də o məqsədin arxasında gedib çalışmaq lazımdır. Mən də axşamlar yatmırdım, gecələr yatmırdım, dərslərimi bitirirdim, əlavə dərslər işləyirdim, əlavə kitablar işləyirdim. Bunun sonucunda diş həkimliyini qazandım, istədiyim fakültəni qazandım. Gələcəkdə uğur əldə etmək üçün Əgidər Sənlərini sizə tövsiyə görürəm. Xoş gülərüzü kollektiv burada var. Müəllimlər əlindən gələn edir, uşaqların məqsədlərinin çatması üçün çalışır. Hamıya Əgidər Sənlərini tövsiyə görürəm. Mənim həm də mənimlə birlikdə tələbə adı qazanmış bütün şagirdlərdə təbrik edirəm. İnşallah hamı öz universitetini uğurla bitirər. Buradan Malik müəllimə, Cəbrail müəllimə, Vüsalə müəllimə, mənim hazırlandığım 2 ildə mənə göstərdiyi nəvaziş üçün, Malik müəllimin gülər üzüyü üçün, Vüsalə müəllimə, Cəbrail müəllimin hamısının mənə etdiyi bütün əziyyətlər üçün hamısını təşəkkürümü bildirirəm. İnşallah daha yaxşısı olar.